Könülde söz Xaqani Şirvani, musiqi Cahangir Cahangirov, ifa Əbülfət Əliyev. 1960-cı il. Könülde an yaşayan etmiş xəyalim. Könülde an yaşayan etmiş xəyalim. Verib can istərəm bəzmi vüsalim. Amayam verib can istərəm bəzmi vüsalim. Qapında ton orpağa üsürtərəm ki amma kapında çol orpağa üsürtərəm ki nəsibim ta ola ruhi cəmalim. Aman nəsibim ta ola ruhi cəmalim. Azərbaycan Radiosunun Qızıl Fondu. Üzün nuru edin gecəni gündüz. Üzün nuru edib gecəni gündüz. Nə bədrim var nurin, nə də hilalin. Aman, nə bədrim var nurin, nə də hilalim. Soruşdum hayalim dildarımın mən aman. Soruşdum hayalim dildarımın mən müəmmadır mənə belə sualın. Aman müəmmadır mənə belə sualın. Xəyalın canan mən həmdəmdir canan. Xəyalın canan mən həmdəmdir canan. Xəyalımdan soruş bir bəsli halın. Aman xəyalımdan soruş bir vəsli halim. Əgər xaqanın görmək dilərsən aman. Əgər xaqanın görmək dilərsən xəyalına gətir sən öz xəyalın. Aman xəyalına gətir sən öz xəyalın. Aman, aman, aman.